Allahı yada salmağın bir çox bərəkətləri vardır ki, onlarla tanış olaq. 1. Allah da insanı yada salar. Buna görə də məni yada salın ki, mən də sizi yada salım. 2. Allahla yoldaş olmaq. O kəs ki, daima Allahı zikr edər, Allah onun yoldaşı olar. Ey Musa, mən o kəsin yoldaşıyam ki, məni yada salır. Həzrəti Musa sual verir ki, o gün ki, sənə pənahından başqa pənah olmaz. Kimlər sənin pənahında olacaqdır? Buyurur, onlar ki, məni yada salırlar və mən də onlara yardım edərəm və mənim yolumda bir-biri ilə dostluq edərlər. 3. Allahın məhəbbəti. O kəs ki, davamlı olaraq Allahı yada salar, ilahi sevgi qəlbində yer alar, hədislərin birində oxuyuruq. Hər kim Allahı çoxlu yada salarsa, Allah məhəbbəti qəlbində hakim olar. 4. Doğru yol. Quran-ı Kərimin nəzərinə görə, Allahı yada salmaq insanı doğru yoldan ayırmaz. Ey iman gətirənlər, bir dəstə ilə qarşılaşarkən möhkəm durun və Allahı çox zikr edin, bəlkə nicat tapdınız. 5. Bərəkət artar. O evdə ki, Allah zikr olunar, onun bərəkəti çox olar. O evdəki mələklər olarlar və şeytan o evdən qaçar. Həmin ev səma əhli üçün ulduz kimi parlayar. 6. Huzur. O kəslər ki, iman gətiriblər və qəlbləri Allahı yada salmaqla rahatlıq tapır, bilin, qəlblər yalnız Allahı yada salmaqla rahatlıq tapır. 7. Şeytandan uzaq olmaq. O kəslər ki, Allahı zikr edərlər, şeytanın vəsvəsələri onlara təsir etməz. Allahı yada salmaq, şeytan qarşısında dayanmaq üçün insana verilən silahdır. Şübhəsiz təqvalı olanlar şeytandan bir vəsvəsə yetişərsə, ya qəlblərdə dolanan bir şeytan onların fikirlərinə zərər ziyan yetirsə, dərhal Allahı yadlarına salaraq özlərinə gələr və ondan gözü açıq olarlar. 8. Ruhun qidasıdır. İmam Əli əleyhissalam buyurub, Allahın zikrini davamlı etmək ruhun qidası və nicat açarıdır.